Hər birinizi xoş gördük. Bugün nəhayət ki, mən sizə sonuncu taksonomiyanın səviyyələrini izah edəcəm. Bu, psixomotor taksonomiyamızdır. Psixomotor taksonomiyamız deyəndə, yəni psixomotor fəaliyyətdə də nə demişdik? Bədən hərəkəti. Burada da psixomotor taksonomiyada da söhbət bədənimin hərəkətindən gedir. Belə deyək, motor hərəkətlərinin psixikası kimi yadda saxlayırıq bunu. Və psixomotor taksonomiyamız ilk dəfə 1972-ci ildə Kenneth Moore tərəfindən sistemləşdirilmişdir və bu taksonomiyanı siz testlərdə yalnız nə zaman ayırd edəcəksiniz? Baxacaqsınız ki, testdə sırf bədən hərəkəti var. Buna görə də ən çox hərəkət edən kimlərdir? İdmançılar. Deməli, psixomotor taksonomiyanı idmançılarla əlaqələndirə bilərsiniz. Bugün isə biz sizə rəqs etməyə əsasən deməli, izah etmişəm. Elə isə deməli, psixomotor taksonomiyanın səviyyələrinə keçmədən öncə bunu deyək ki, psixomotor taksonomiyada ancaq siz hərəkət görəcəksiniz. Yəni, situasiyalarda görəcəksiniz ki, ya mən rəqs edirəm, ya mən nə bilim, qaçıram, ya idmanla məşğulam, idman dərsindəyəm. Yəni, bu kimi situasiyalarda istifadə olunacaq. Gəlin elə birinci səviyyədən başlayaq. Məsələn, gəlin götürək ki, mən rəqs edəcəm. Şagird rəqs edir. Bu zaman ilk əvvəl birinci hiss etmə gəlir. Yəni, səviyyə baxımından hiss etmə. Hiss etmə bərabər də daxili ruhumu hazırlayıram. Yəni, rəqs etmək üçün görüm, fikirləşirəm ki, mən o bu havadayammı ki, rəqs edim. Məsələn, bəlkə mən gəmginəm, bəlkə ölürəm, yəni, ümitsüzlüyüdən, ağrıdan, yəni, rəqs edəcək bir vəziyyətdə deyiləm. Bunu hazırlamaq adlanır sizdə hiss etmə. Bu, bizim ilkin səviyyəmizdir. Daxili durumu hazırlayıb hiss edəndən sonra mən artıq keçirəm ikinci səviyyəyə. Bu, hazır olma səviyyəsidir. Hazır olma səviyyəsində mən nə edirəm? Rəqs üçün mənə nə lazımdır? Nə bilim, paltarımı geyindim, rahat paltarımı, musiqini hazırlayıram ki, görəsən mən hansı musiqidən istifadə eləyəcəm. Və ya idmançılarda bilirsiniz, isinmə hərəkətləri var. Ola bilər ki, bir neçə rəqs zamanı mənə kömək olacaq isinmə hərəkətləri edirəm. Yəni, hazır olma səviyyəsində mənə nə lazımdırsa onları yığıram əlimin altına. Ki, mən artıq başlayım rəqs etməyi öyrənmək. Yığdız bütün ləvazimatları artıq rəqsə öyrənməyə başlaya bilərik. Növbəti səviyyəmizə keçirik. Üçüncü səviyyəmiz adlanır təqlid etməm. Burada bir müəllim var və mən varam. Müəllim mənə rəqsi öyrədir, yəni rəqsin hərəkətlərini edir və mən də ona baxıb, o nəyi necə edirsə, onu yamsılayıram. Təqlid etmə sözünün mənası nədir? Yamsılamaq. Baxıram, olduğu kimi hərəkət etməyə çalışıram. Deməli, mən burada nə edirəm? Hələ öyrənirəm hərəkəti. Baxdım müəllimin əlinə və başladım öyrənməyə. Bu oldu mənim nəyim? Təqlid etməyim. Baxdım, təqlid etdim. Daha sonra növbəti səviyyəmə keçid edirəm. Bu, mexanizmin mənimsənilməsi və ya mexanizmin müəyyənləşdirilməsi mərhələsi də hesab olunur. Yəni, hər iki adda mövcuddur. Və bu mərhələdə mən artıq, məsələn, müəllimdən öyrənmişəm. Onları sərbəst şəkildə həmin hərəkətləri təkrar edə bilirəmsə, tutaq ki, müəllimdən ayrıldım, getdim evə, mahnını qoydum və həmin hərəkətləri təkrar etməyə başladım. Bu zaman o deməkdir ki, mən mexanizmi mənimsəmişəm. Yəni, təqlid etmədə mən müəllimin köməyi ilə müəllim hərəkət edirdi, mən təkrar edirdim. Amma mexanizmi müəyyənləşdirilməsində müəllimdən uzaqlaşsam belə o hərəkətləri təkrar edə bilirəmsə, bu mənim mexanizmimin mənimsənilməsi və ya müəyyənləşdirilməsi hesab olunur. Daha sonra biz mənimsəyəndən sonra gəlir bizdə mükəmməl icra. Artıq bu vərdiş, bu hərəkətləri, bu rəqsi mən o qədər rəqs elədim ki, o qədər mənimsədim ki, bu artıq məndə vərdişə çevrildi. Və bu musiqi gələndə, tutaq ki, naz eləmə rəqsinin musiqisi gələndə, mən artıq bilirəm ki, burada hansı hərəkətlərdən istifadə etmək lazımdır və bunu mükəmməl şəkildə icra edirəmsə, bu olur mənim mükəmməl icram. Deməli, təqlid etmədə müəllim var, mən ona baxıram, hərəkəti təkrar edirəm. Mənimsəmədə mən müəllimdən ayrı da o hərəkətləri müəyyən qədər edə bilirəm.
Ama mükemmel icrada artık o hareketler mənə müəllim də lazım deyil, hərəkətləri yada salmaq da lazım deyil. Musiqini eşidən kimi avtomatik mən artıq necə hərəkət edəcəyimi bilirəm. Mükemmel şəkildə icra edirəm və bu məndə artıq vərdişə adət. Sonra keçirəm növbəti səviyyəyə. Bu səviyyə adlanır uyğunlaşma səviyyəsi. Uyğunlaşma səviyyəsində ola bilər ki, mən bir problemlə qarşılaşıram. Məsələn, rəqs etdiyim yerdə yıxılım. Ola bilər, ola bilər. Bu zaman mən bilməliyəm ki, necə hərəkət etməliyəm. Yəni, yerə yıxılsam özümü itirmədən yeni bir vəziyyət ala bilərəm. Yəni, rəqsə yeni bir vəziyyət qata bilərəm. Ayağa qalxmalıyam, rəqsə davam etməliyəm. Deməli, uyğunlaşmada nədir? Problemə uyğunlaşmadır. Problemi aradan qaldırmaq deməkdir. Və daha sonra neynirəm? Keçirəm növbəti səviyyəyə. Bu səviyyəmiz və nəhayət sonuncu səviyyəmiz olan yaradıcılıq gəlir. Yaradıcılıqda nədir? Adından da göründüyü kimi yeni nəsə yaradıram. Artıq buradakı yeni nəsə yaratmağım mənim rəqsə qatdığım yeni nəsədir. Tutaq ki, müəllim mənə öyrətdiyi formatdan əlavə bir iki belə deyək, hərəkət qatıram rəqsə. Bu da olur mənim özümə məxsus tərzim. Həmin rəqsə özümə məxsus yanaşıram və bu da olur mənim yaradıcılığım və psixomotor taksonomiyamı tamamlamış oluram. Bu da sizin psixomotor taksonomiyamız əslində çox asandır. Birinci nə edirsiniz, hiss edirsiniz. Daha sonra hərəkət üçün lazım olanları yığıb hazır olursunuz. Daha sonra hərəkəti öyrənirsiniz təqlid edərək. Daha sonra onu mənimsəyirsiniz. Sonra mükəmməl şəkildə icra edirsiniz. Sonra problemləri aradan qaldırıb ona uyğunlaşırsınız və nəhayət özünüzdən yeni nəsə qatırsınız. Bu da sizin üçün sonuncu taksonomiyanın izahı. Ümid edirəm ki, artıq sizinə hər şey aydındır və bir də testlərdə səhv etməyəcəksiniz. Hər birinizə bir daha xoş rəyləriniz, xoş sözləriniz üçün təşəkkür edirəm. Yenə də nə sualınız olsa, hansı mövzuda çətinlik çəksəniz, mənə yazın. Mən bacardığım qədər sadə dildə bunu sizə izah etməyə çalışacağam. Növbəti videolarımızda görüşənə dək, yenə də qeyd edirəm. PDF materialımı əldə etmək üçün yalnız və yalnız özümə müraciət edin. Sağ olun, özünüzə yaxşı baxın və dərs oxumağa davam edin. Hər birinizə uğurlar.